xahiş edirəm ki, Azərbaycanda bu bölgəylə reportajlar hazırlayan və ümumiyyətcə bizim ümumi leksikonumuzda var deniz yox, basar keçər adı bərpa edilməlidir. Və bütün digər indiki Ermənistan ərazisində yerləşən qədim Azərbaycan yaşayış məntəqələri də öz əsl adları ilə də çağrılmalıdır. Bizim mətbuatda yazılır ki, Ermənistan Yerask kəndində, onun ətrafında hansısa hadisələr baş verir. O kəndin adı Arazdəyəndir və Azərbaycanlılar əbədi yaşayıblar orada, deportasiya qədər. Ona görə bütün qədimi, yəni tarixi adlar bərpa edilməlidir.